Commander of the Russian peacekeepers on the ground. Rusiya sülh mərhələlərinə məktublar yollamışıq. Onların komandanı ilə əlaqə saxlayırıq. Bu məsələlər Azərbaycan cəmiyyətində ciddi narazılıqlara səbəb olub. Çünki hər kəs çox yaxşı xəbərdardır ki, işğal əllərində və ərazilərin işğaldan azad olunduğu dövrdə Azərbaycanın suverenliyi ilə bağlı məsələlər cəmiyyətimizdə ciddi narahatlıq doğurur. Buna görə də Azərbaycan vətəndaş cəmiyyətinin fəalları, qeyri-hökumət təşkilatlarının nümayəndələri, digər fəallar və qruplar Şuşa-Xankəndilə Laçın yolunun kəsişməsində toplaşaraq etirazlarını bildiriblər. Etirazçılar söylədikləri fikirlər bütün hüquqi çərçivələrə uyğundur. Onlar qanuni tələbləri irəli sürürlər. Qeyr-qanuni heç nə istəmirlər. Həmçinin onların səsləndirdiklərində şüarlarda ekoloji terrordan bəss olunur. Onlar Qarabağda ekoloji terrora son qoyulmasını tələb edirlər.